Hadi bana versek nasıl çözeceğiz? En son nasıl? Bizi fındığa getir, koz var mı? Aman Allah, o kadar ne istiyor? Şey, biz var mı? Yedirmeyelim kayda. Ama bu değil mi daha? O değil. Şu butona biraz. Özüne gel.
südünün yağı biraz sarıya çalır. Camış südünün yağı ağappaq olur. İndi burada ikisi bir aradadır. Yəni inək südü də var burada, camış südü də var. Paltarla maşındır, amma yəni burada paltar yuyulmayıb da. Əvvəlindən bunda nəhrə kimi istifadə olunur. Şey tirmə qabağındadır. Min dərdə dərman. Maşallah. Belə qoyma, bacı. Öyrətmək qoyma, amma sağ ol, rahat qoyma. Bax. Həbli qoy, bir tərəfində iş. İndi çörəyi qızardırdıq. Daha doğrusu qızardacaqlar. Həbə tutma, bacı. Həbə tut. Arada əbləbləyirik ki, qıraqları da bilsin. Thank you.
üstüne. Büyüdür, sen iki de gidirəm dedin axı. Kimisi axı. Suna ayrı qartı filah, yəti istot eləyəm, kövrəklərini rəxt eləyəm.